Bərdə rayonunda heyvandarlıqla məşğul olan sahibkarlar heyvanlara düçar olan xəstəliklərdən narahatdırlar. Əməkdaşımız müraciət əsasında həmin ünvanda olub. Bu xəstəliyin səbəbləri və görülən tədbirlər barədə sahibkarın öz dilindən eşidək. Aliyev İskəndər Bərdə rayonunun Tutuval kəndində yaşayıram. İndi də hal-hazırda heyvanıma müəyyən bir xəstəlik düşübdür. Nə xəstəlikdir bilmirəm. Kənd həkimlə müraciət elədim. O da dedi ki, onun vaksini var. O vaksin də bizdə yoxdur. Vurulma, qabaqçadan vurulmalı idi bir-iki ay qabağa. İndi onlar da dəyənləsə o da rayon baş həkimlə müraciət elədilər. Hər ikisi bugün gəldilər, baxış keçirdilər. İndi müəyyən profilaktik tədbirdə görüblər. İndi görürsə 5-6 da düşüb, biri də öldü. Nə qədər ziyan dəyib? 1000 manat dəyəndə maz ziyan dəydi. Qarşısı alınmasa, yəni... Ya, qalınmasa bütün heyvanlar gedəsidir. Məhmədov Füzuli, bizim mallarımızda, bax, bu xəstəlik düşüb. Açığı qalmışıq əlində. Mal ölüb gedir, heç bir vaksiniyə işi yoxdur ki, bəlbə, onu burdurətən ki, mal sağıla. Nə vaxtdan olub bu? Haradasa bir 10 gündür, 12 gündür, hə, bax, malımız bax, bu vəziyyətdədir. Yəni, bax, heç bir şeydir, bax, qalmışıq onun əlində, biz bilmirik ki, hara bir müraciət edək ki... Bu xəstəliyin adına modulyar dermatit deyirlər. Əvvəllər iş belə xəstəliklər var idi bu yerə gələn kəndlərdə. Olubdur, bu xəstəlik hardasa bir 5-6 il bundan qabaq olubdur. Bu xəstəlik 5-6 il bundan qabaq bu xəstəlik olubdur. Ancaq onun tədbirini görüblər. O 5-6 il bundan qabaq oldu, qutardı, olmamışdı. Demək olar ki, bu xəstəlik hardasa bizim kənddə 10 gün, 15 gün ərzində bax bu xəstəliyə yüklü baş verir və yayılması güclü gelir. Hazırda iki heyvan bu vəziyyətdədir və çox belə qorxu keçirir ki, qalan heyvanlarımız da bu, yəni keçəcək, qalacaq yox biz onun əlində. Keçici xəstəlik. Bəli, bəli, keçir. Yəni heyvandan heyvana keçir. Bəli. Heyvan yemir, ağzına su gəlir, bütün bədəni şişir, yaralar tökür. Demək olar ki, heyvanın bütün bədəni bir dənə barmaq basmağa yer yoxdur. Hamısı yaradır. Aqrar Xidmətlər Agentliyinin sədr müavini Bayandur Rzayev. Məlumatdır, düşünürəm ki, nəinki Bərdə rayonunda, eləcə də Respublikamızın bütün rayonunda epizotik sabitliyin qorunub saxlanılması istiqamətində Aqrar Xidmətlər Agentliyi olaraq öz əlimizdən gələni eləyirik ki, ölkədə epizotik sabitlik həmişə normal qaydada davam etsin. Bu xəstəlik nədir? Bu nə xəstəlikdir belə heyvanlara düşübdür? Bu elə bir ciddi xəstəlik deyil. Bu bildiyiniz kimi bu il havalar çox isti keçdi. Onunla əlaqədar həm isti və eyni zamanda quraqlıq oldu, yağış yağmadı. Ona görə də bu, bilirsiniz ki, bu kənd təsərrüfatı həmişə risklərlə doludur. Ona görə də bu xəstəliklər ağcaqanadların sancması nəticəsində heyvanların dərisində dərinin tamlığı pozulur və heyvanlar özünü narahat hiss eləyir. Buna görə də biz, deməli, o həmin xəstəliklərlə bağlı, daha doğrusu xəstəliklə bağlı tədbirlərimizi apardıq. Düşünürəm ki, təsərrüfatda heç bir narahatçılıq qeydə alınmayacaq.